Sabirabad rayonunun Zəngənə kəndində evin yanması nəticəsində ana və iki oğlu yanaraq ölüb. Kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, hazırda hadisə yerində hüquq mühafizə orqanları araşdırma aparır. Bunlar Sabirabad rayonunun Zəngənə kənd sakini, 1994-cü il təvəllüdlü Nağıyeva Şəbnəm Əfsər qızı və oğlanları, 2009-cu il təvəllüdlü Nağıyev Xəyal Elmin oğlu, 2010-cu il təvəllüdlü Nağıyev Ceyhun Elmin oğludur. Təfərrüatlar barədə əlavə məlumat veriləcək.